Təbib ətrafında baş verən son dəyişikliklər qurumun gələcək taleyi ilə bağlı sualları artırsa da artıq bəzi məqamlar aydınlaşmağa başlayıb. Direktor Vüqar Qurbanovun vəzifədən azad olunması ardınca icbari tibbi sığorta sistemində struktur dəyişikliklər və bu sahənin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyinə verilməsi müzakirələri daha da intensivləşib. Bir müddətdir mediada səslənən əsas ehtimallardan biri icbari tibbi sığortanın Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə, təbibin isə Səhiyyə Nazirliyinə birləşməsi idi. Bu ssenaridən yalnız birinci hissə reallaşdı, lakin təbibin Səhiyyə Nazirliyinə verilməsi baş tutmadı və bu yeni versiyaların ortaya çıxmasına səbəb oldu. İki əsas versiya nə idi? Birinci versiyaya görə təbib ayrıca qurum kimi saxlanılsa da faktiki olaraq Səhiyyə Nazirliyinin nəzarətinə veriləcəkdi. Qurumun müşahidə şurasının sədri postuna Səhiyyə Naziri Teymur Musayevin gətiriləcəyi iddia edilirdi. Bu halda təbib formal müstəqil qalsa da idarə etmə baxımından nazirliyin təsiri altına düşəcəkdi. İkinci versiya isə daha iddialı idi. Belə ki, Müşahidə Şurasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Bayramovun rəhbər təyin olunacağı, bunun isə ümumilikdə səhiyyə sektorunda kurasiyanın dəyişməsi anlamına gələcəyi deyilirdi. Anar Bayramovun nazir müavini olmazdan əvvəl Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin idarə heyətinin sədri olması, tibb təhsili və bu sahənin yaxşı bilməsi ikinci versiyanı daha da qüvvətləndirirdi. Hətta bu təyinatın gələcəkdə onun Səhiyyə Naziri postuna aparacağı ehtimalları da səsləndirilirdi. Lakin bu iki ssenarinin heç biri reallaşmadı. Təbib hələlik müstəqil qurum kimi saxlanılacaq, qurumun strukturunda radikal birləşmə addımı atılmayacaq. Əsas dəyişiklik rəhbərlik səviyyəsində olacaq. İdarə heyəti formalaşandan sonra təbibin icraçı direktoru və müavinlər müəyyənləşəcək. Bugün isə prezidentin sərəncamı ilə təbibin müşahidə şurasının sədri vəzifəsinə gözlənilməz sürpriz hesab edilən bir şəxs gətirildi. Azərbaycan Respublikası prezidentinin sosial-iqtisadi məsələlər üzrə köməkçisi Xalid Əhədov. Bu posta prezident administrasiyasından nüfuzlu bir adamın təyin edilməsi ilə təbibin siyasi və inzibati çəkisi artacaq. Qurum üzərində birbaşa nəzarət mexanizmi güclənəcək deyə Baku Posta yayımlanan məlumatda qeyd olunur.